sevmişəm səni, dünyalar qədər, sevəm ürəkdə, nə qəm, nə kədər. Sevmişəm səni, dünyalar qədər, sevəm ürəkdə, nə qəm, nə kədər. Göz yaşlarını axıtma hədər. Göz yaşlarını axıtma hədər. Qoz Koroğlu tək qaynayır qanım, Azərbaycanım, Azərbaycanım. Qoz Koroğlu tək qaynayır qanım, Azərbaycanım, Azərbaycanım. Gəzdim dünyanı ürəyimdə sən, arzu kamında diləyimdə sən. Hayala getsəm ürəyimdə sən, hayala getsəm ürəyimdə sən. Sənsiz olmasın mənim bir anım, Azərbaycanım, Azərbaycanım. Sənsiz olmasın mənim bir anım, Azərbaycanım, Azərbaycanım. Nəğmələr deyir dodaqlarımız, coşub çağlayır qulaqlarımız. Nəğmələr deyir dodaqlarımız, coşub çağlayır qulaqlarımız. Bir daha sönməz ocaqlarımız, bir daha sönməz ocaqlarımız. Ürəyim canım, şöhrətim şanım, Azərbaycanım, Azərbaycanım. Ürəyim canım, şöhrətim şanım, Azərbaycanım, Azərbaycanım. Gəzdim dünyanı ürəyimdə sən, arzu kəmimdə diləyimdə sən. Hayana getsəm ürəyimdə sən, hayana getsəm ürəyimdə sən. Sənsiz olmasın mənim bir anım, Azərbaycanım, Azərbaycanım. Sənsiz olmasın mənim bir anım, Azərbaycanım, Azərbaycanım. Sabahınız xeyirli olsun, gününüz uğurlu olsun. Xəzər TV-ni İncə Səhəri izləyən tamaşaçılar, xoş gördük bir daha sizləri. Xoş gördük hər birinizi. Gününüz bizə baxaraq pozitiv başlasın inşallah. Sabahınız xeyirli olsun, dəyərli İncə Səhəri tamaşaçılarını ürəkdən salamlayırıq. Sağ olun. Hər birinizə xoş istirahət arzu edirik. Amma mən bir ax Müsalih xanımı görmüşəm burada. Aha, bir ax görmüşəm. Yenə bizi sınayır. Salam, ana, salam. Salam, salam. Mən həmişə deyirlər ki, o ana deyir sənə. Bax, oturub o anı gözləyirik. Bəli, bəli. Uşaqlar Allah şahididir. Bəli. Deyib oturub o anı gözləyirik. Ana, necəsiz? Çox sağ olun, siz necəsiz? Sağ olun, yaxşı olun. Çox sağ olun, Allah kömək olsun. Sağ olun, ana. Allah hamımıza can sağlığı versin. Qız baxırıq. Baxırıq ama gəlmir. Ama niyə gəlmir axı? Niyə gəlmir? Söyləyin. Görsən ki. Şahı bir dən Nazirə mələksi verin. Xayiş edirəm. Nə olar?
Sabahınız xeyir olsun. Hoş gördük hər birinizi. Bizə baxanlar, bizi izləyənlər, bizi gözləyənlər. Bugün də Allah Taala nəsib etdi. Huzurunuzdayıq, qarşınızdayıq. Dedim bu dəfə Naz Əliyəmə rəqs olsun. Maraqlı olsun. Çox naz eləyirsən. Naz eləyəcəm sənə birazdan. Narahat olma. Necəsiz uşaqlar? Nə var? Keyfiniz, halınız? Hər şey yolundadır. Və həftənin ikinci günü. Orucların az sayılı günləri qalıb. Allah Taala'nın nəsib etdiyi bu gözəl günü, bu gözəl mükəmməlliyi ki, doğrudan da nə gözəl bəndəyik ki, Allah Taala nəsib edib və sağlığı yerində olub, bu öhdəçiliyini verə bilən insanlar çox şanslısınız. Artıq sayılı günlər qalıb, düzdür, bitir. Amma bayrama artıq hazırlıqlar başlayıb, insanlar ən çox sevdiyim məqamdır uşaqlar. Həqiqətən də yardımlar edirlər, biz özümüzdə hazırlaşırıq. Mənim ailəmdə artıq bu bir qanundur. İllərdir, mən bu belə deyək də, xətt üzrə hər zaman hazırlığımı görürəm ki, Ramazan ərəfəsində ehtiyacı olan ailələrə, hansı ki illərdir biz köməkliyimizi edirik, mütləq ki öz qazancından, öz gəlirindən çıxarmalısan, o ehtiyacı olanlara pay verməlisən. Bayram öncəsi yenə də o hazırlığımızı eləyəcəyik, amma sizin də bax belə istəkləriniz, niyyətləriniz varsa edin, gecikdirməyin. Çünki bayram süfrəsinə az qalmış çatdırmaq lazımdır ki, o evlərdə qazan qaynasın, o evlərdə huzur, bərəkət olsun. Və bugün unudulmayacaq günlərimizdən biri də var ki, 2 aprel tarixi Azərbaycan tarixinə çox çətin, çox ağır bir gün kimi qeyd olundu, amma biz bugün çox böyük qürur hissi ilə deyə bilirik ki, bax, o gündən başlayıb tökülən qanlarımız elə məhz gətirib çıxardı ki, Azərbaycan övladı, Azərbaycan igidləri bir yumruğu bir yerə vurub ayağa qalxdılar və Azərbaycanımız tamı tamına, hər bir qarışına qədər azad, tam bütöv Azərbaycan oldu. Şəhidlərimizin ruhuna salavat deyirik, qarşısında baş əyirik, şəhid anaların əllərindən, övladlarının gözlərindən öpürük, onların yadigarları, əmanətləri bizim canımızdır, bizim and yerimizdir və bugünkü tariximiz də tariximizdə yazılı qaldı, bizim ağrı yerimiz, acı yerimiz, amma bu acımızı şükürlər olsun ki, dindirdi bizim igidlərimiz. Böyük zəfərin başlanğıcı oldu 2 aprel tarixi. Azərbaycan eşqinə uşaqlar. Yaşa, yaşa, yaşa Azərbaycan. Yaşa, yaşa, yaşa Azərbaycan. Ay maşallah, yox, arada işimə belə yarayanda səni çox istəyirəm. Çox təşəkkür edirəm və bugün mətbəximizdə nələr var? Balıq sevənlər, dəniz məhsulları sevənlər, bugün mama sizin üçün bir xariqələr yaradacaq. Bir buğlama bişirəcək ki, balıq anar, gəl görəsən. Mama, de gəlsin, nə yiyəcəyik bugün balıq buğlaması üçün? Deməli, balıq yeməyə bilirsiniz ki, çox yüngüldür, amma çox da xeyirlidir. Fikirləşdik, orucluq süfrələrində yəqin ki, bundan da istifadə edirlər. Bir var balığın əsas qızardılması, onun ləvəngə elənməsi, sonra kotlet eləyirlər. Sonra onu sos kimi eləyirlər. Bak, bir dəfə çünki mütəncəm də eləyəcəm, onu bakılılar eləyir. Amma indi biz bu balığı elə bil ki, bir sos kimi hazırlayırıq. Çox dadlı olur, həm biraz suyu da olur. Necə deyərlər? Çox xeyirlidir. Onun da tərkibinə bizə lazımdır balıq, ərzaqlardan. Bir baş soğan, 3 kartoşka, pomidor, balqar biberləri, rəngli biberlər, sonra dəfnə yarpağı, sarımsaq. Limon, bəli, sarımsaq da olacaq, bəli, 1-2 dənə sarımsaq da pütöv atacaq onun içinə. Sonra bəli, yumru biberlər, bir də dəfnə yarpağı. Qara istiyor, istiyor, belə deyək. Bir dən istiyor, bir də dəfnə yarpağı əlavə eləyəcək. Bir də kərə yağı. Kərə yağı da pişirəcək. Bəli, hazırlayacaq bunu, sonra baxarsınız, kimin zövqünə əgər oxşasa, xoşu gəlsə, bişirə bilir. Görüntüsündən xoşunuz gəlsə, bilin ki, dadı da əladır. Yeməyin görüntüsü doğrudan da çox şey deyil. Əgər görüntü gözəldirsə, insan cəlb eləyirsə, deməli, o dadı nədir xısın-xısın gəlirsən yavaş-yavaş? Ana, xəbəriniz yoxdur. Mən indi bilmişəm ki, sizi nə qədər sevir, necə ürəklə öpübsə, oxama adamın izinə bağlı. Necə öpməli idim ki, başına dönərəm yəni. Başda işinə sabahların sultanı.
Ay, mən özüm bilərəm. Hanı səbir, səbirə deyin, gəldim bunu düzəltsin. Və biz davam edirik. Bugün dedik ki, dinlənəsiz. Az söhbət, çox musiqiyə yer verəcək. Çünki həqiqətən də dinləniləsi, həqiqətən də eşidiləsi çox dəyərli, çox əziz qonaqlarım var. Uzun müddətdir görmədiklərimdir. Mən özüm də darıxmışam onlar üçün və istəyirəm ki, sevə-sevə dəvət edim studiyamıza. Hər zaman xanım, xatın, hər zaman əziz, hər zaman dəyərli, hər zaman da yeri görünən Azərbaycan Respublikasının əməkdar artisti və bu yaxınlarda bir status da alıb, sənətşünaslıq üzrə fəlsəfə doktoru bizim bəyim xanım Vəliyevə gəlir. Xoş gəlin. Can, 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 can
Maşallah, maşallah. Hoş geldiniz, mənim əzim, mənim dəyərlim. Hoş gördüm əzim, sizi salamlayıram. Evet, gözəl anamızı doğru. Salamlayıram, burada eləşən musiqiçi qardaşlarımızı salamlayıram. Və Xəzər televiziyasını sevənlər, Vüsalə xanımın səhər proqramını sevən hər kəsi, hər bir tamaşaçımızı salamlayıram. Sabahınız xeyirli, uğurlu olsun deyirəm. Nə gözəl, səhər-səhər, bax necədir sizin üçün bu zövqlü musiqiləri, bu gözəl sənətkar ifalarını dinləmək, mən hər zaman deyirəm, sənətkar olmaq, yaşa baxmır, sənətkar olmaq elə sənətin keyfiyyətinə, dəyərinə baxır ki, qarşınızda bugün həqiqətən də sənətkar sözü olacaq. Çünki çox sevdiyimiz dəyərli qonaqlarımıza xoş gəldin, mənim əzizim, var ol. Buyur, bir daha təbrik edirəm bu arada yeni stat münasibəti ilə. Ümumiyyətlə, tez-tez belə deyək də, gözləntinin o qarşılığını alanda, yəni ki, vaxtında, vədəsində adama bir başqa enerji gəlir, bir başqa stimul gəlir. Hə, elədir mi sənətdə? Əlbəttə ki, başqa enerji gəlməkdən başqa da məsuliyyət qoyulur sanki çiyinlərinə. Bunun qarşılığı olmalıdır. Sayla xanım, zəhmətsiz, əziyyətsiz heç bir iş başa gəlmir. Mən 2014-cü ildə qəbul olmuşdum doktorantura pilləsinə. Və 2023-cü ildə, yəni keçən ilin son ayında, belə deyək də, Allaha çox şükürlər olsun ki, müdafiə elədim və diplomu aldım. Nə gözəl. 9 ilin əziyyəti oldu arada. 9 il, yəni ki, bura yuxusuz gecələr daxildir, bura göz yaşları daxildir, bura streslər, həyəcanlar, yəni məsuliyyətli. Bu yolu keçənlər bilirlər ki, əlbəttə ki, çox çətin prosedurlardır. Buradan əməyə keçən, dəstək olan hər kəsə dərin minnətdarlığımı bildirirəm. Allah mənim elmi rəhbərim Rafiq Musazadiyə də gəni-gəni rəhmət eləsin. Ona da qismət olmadı mənim müdafiəmi görmək. Covid vaxtlarında, yəni pandemiya dönəmində vəfat elədi, bəli, dünyasını dəyişdi. Amma buradan Azərbaycan Milli Konservatoriyamızın rektoru Siyavuş Kərimini salamlayıram, təşəkkür edirəm. Elmi işlər üzrə prorektorumuz Lailə xanım Hüseynovaya dərin minnətdarlığımı bildirirəm ki, hər zaman dəstək oldu, yanımda oldular. Belə, amma yenə deyirəm, əziyyətsiz heç bir iş olmur və onun bəhrəsi də bir başqa dadda olur, ləzzətdə olur ki, əziyyət çəkirsə və sonunun mükafatı həqiqətən insana bir rahatlayıcı bir his bəxşidir. Çox gözəldir, düzdür. Bu eşq üçün deyilib, sevgi üçün deyilib, amma mən düşünürəm ki, elə hər işə də, hər əziyyətini çəkdiyin, sənətə də zəhmətini verdiyin sənətə də eşq lazımdır, sevgi lazımdır, deyir, çəkərsən cəfasını, görərsən səfasını. Ona görə təbrik edirik, uğurlar arzuluq və bugün mənim xanımın çox sevilən, çox güzəl ifalarını dinləmək şansınız var. Həmçinin də növbəti elə o da mənim üçün çox dəyərli, çox əzizdir və mən ona da deyirəm ki, doğrudan da sənətkarıdır. İşinin, peşəsinin, sənətinin. Rövşən, əziz gəlir bizə. Xoş gəlir, səfa gətirir. Buyursun. Bir vaxta rast gəldin mənə Ömrün payız vaxtı xəzəl çağıydı Sən elə bir vaxta rast gəldin mənə Sənin gəncliyinin gözəl çağıydı Sənin gəncliyinin gözəl çağıydı Zavallaşam ben Ne sevdim oldu ki
Sen öyle bir vaxta rast geldin mene, dayanıp durmuştum yola ayrıcında. Sen öyle bir vaxta rast geldin mene, bir üzüm cavandı, bir üzüm koca. Sabahınız xeyir olsun. Ne güzel ifayla geldi siz. Var hoş geldiniz. Salam Büsarə xanım, sizi salamlayıram ve değerli dostum sənətkarımız Bəyim xanım, xanımı salamlayıram. Ben anamızı salamlayıram. Musiqiçilərimizi, bu əziz dostlarım, grup, Cahan qrupunu salamlayıram ve bizi izleyen bütün xalqımızı, tamaşaçılarımızı salamlayıram. İnşallah hamının günü uğurlu olsun. İnşallah. İnşallah, çok her şey ürəklərincə olsun inşallah. İnşallah. Ne vaxtı gəlmirdim, çox şad oldum. Uzun fasil oldu biz sizi görməyəli. Gördüm, ona görə deyim ki, bugün gələn qonaqlarım çox uzun vaxt oldu ki, görmədiklərimdə özüm darıxmışam onlar üçün doğrudan da. Yəni belə efirlərdə tez-tez gördüyün adamları elə bilirsən elə hər gün bir yerdəsən, bəzən elə gəlir adam. Amma birdən deyirəm ki, ay filan kəsdən xəbər yox deyir uşaqlar. Biz ona niyə demirik? Ona görə istəyirəm ki, doğrudan da o gözlədiyim, onu gözlədiyim, layiqli işlər gətirəcək sənət dostlarımız tez-tez görünsünlər, tez-tez gəlsinlər proqramlarımıza. Bu arada səbr edə bilmədim, bayaq bir belə pıçıltı dedim sizə. Xeylaq çək atmışsınız siz. Ha, yaman iş gedir deyəsən. Yeni mahnıların kliplərinə hazırlanmaqdır bu, yoxsa nə deyək? İnşallah yeni mahnılarımız var. Buradan elə salamlayıram İlhami xanım, Adil qızı İlhami xanımdan. Ay mənim əzizim, İlhami xanım, Aynur xanım, bacılar, bəstəkar xanımlar. İki mahnımız var. Maşallah. İndi birin hazırlamışıq, bir iki dənə işləri qalıb, oxumuşam da. Biraz nə bilim, mən biraz gecikdirirəm, boynumu alıram. Yenə deyirsiniz, xoşum gəlir, Rövşən bəy özlə eləyəcək, boynunu alır, hər dövdür ki, mən biraz təmbəli yiyirəm. Sonra deyək ki, bəlkə yan olmasın. 6-7 aydı, belki de bir ile yakındı ki. Öyle, ay maşallah, bir mahnını yazdım. Oxuyacağım, oxuyacağım, öyle böyle. Fərid kardeşimden de mahnımız var, Fərid Kerimli'den. Ne güzel, Fərid Bey'e gözlüyüm, salamlarım. Hala gözlüyüm, yani inşallah ki oxuyacağım. İnşallah, inşallah. Bax, mən aslında biz inşallah deyib erteleyirik hayatımızda olanları, nə bilim, yeniliklerimiz olsun, nəysə bir eləmək istəyirsə. Hə, bugün inşallah, ama doğrudan da ataların gözəl bir məsələ var ki, bugünün işini sabaha saxlama. Bu səs sizdə deyim, bunu heç kim ala bilməz, Allah Taala'dan başqa qurban oldu. Salih xan, bir müdaxil edeyim söhbətinizə, ama mənə elə gəlir ki, elə Rövşən qardaşımın elə sənətinin özəlliyi də onu bilirsiniz necə? Mahnı ifa eləmək kənardan asan görünə bilərdi, indi baxır kimçi. Amma sənətinin peşəkarı olan insanlar o mahnıya mütləq o mahnını mənimsəməlidir, o ruhu qidalanmalıdır o mahnı ilə, onu hiss eləməlidirlər ki, necə ifa eləsinlər, o ampavaya düşməlidirlər mütləq sonra. Çünki səs yazma elədir ki, bir dəfə səs yazırsan, bir ömür ifa edirsən də onu, gündə gedib həmən mahnını ifa etmirsən ki, indi canlı ifa olanda necəsə oxuyursan gedir. Amma bu baxımdan Rövşən qardaşım yəni sənətinə çox həssas yanaşdığı üçün mənə elə gəlir o yubatmalar ki, o mahnını istədiyi kimi. Tam o ruhda deyiləm hələ, hə deyirsən, bugün yox, getmirəm. Olur ki, mahnımız var ki, üç dəfə söz dəyişmişəm.
Elə olur ki, ürəncə məsələn. Ürəncə yatmayıb da olsun. Hə, əvvəl xoşuma gəl tutub. Hə, biraz keçib qulağı atırım, yox hey, bu mənə başqa abu hava yaradır. Məsələn, narahat oluram. Zəng vurmuşam ki, bəs olar bunun sözünü dəyişək. Hə, təzədən dəyişiblər, bir başqa söz atıblar. Hətta adam tanıyıram ki, sənətkarlarımızda mahnı yazılıb, aranjman olub, svidiyeni olunub, hər şey olunub. Qəlb deyib ki, mən xoşum gəlmir oxumamdan, bir də qeybi oxuyacağım. Olur belə hallar. Olur. Yəni, bu da peşəkarlıqdan irəli gəlir, məsuliyyətdən irəli gəlir ki, mən bilirəm ki, zaten siz ən yaxşısını təqdim edənlərsiniz. Elə ona görə də bugün sizi sevə-sevə dinləməyə dəvət etmişik. Və mən sponsor təqdimat edəcəm, çünki qonaqlarımız da maşallah çoxdur. Hələ iki sənəti, sözü, musiqisinin dəyəri, kəsəri olan qonağımız da var ki, onları da birazdan sizə təqdim edəcək. Bugün 2 aprel yenə də bir özəl gün qeyd olunur ki, Dünya Autizm Məlumatlandırma Günüdür. Bugünün məqsədi autizm sindromlu insanların sosial problemlərini öyrənmək, onlara dəstək olmaq, onlara diqqət göstərmək, ümumiyyətlə qayğılarına qalmaq deməkdir. Və autizm bir xəstəlik deyil, autizm bir fərqlilikdir. Bunu özəlliklə istəyirəm vurğulayaq, hər birimizin dilində olsun, hər birimizin fikrində, ağlında olsun ki, bu insanlara, bu belə deyək də, fərqliliyin daşıyıcılarına səhhətində problem olmuş kimi, xəstə kimi baxmayaq, çünki bu bir fərqlilikdir. Hal-hazırda qarşınızda bu sindromu yaşayan, bu fərqliliyi üzərində, canında daşıyan gənclər gələcək, yeniyetmələr, uşaqlar gələcək ki, həqiqətən baxıb görəcəksiniz ki, bir insan istəyərsə heç bir qadağalara, heç bir fərqliliklərə baxmaz, heç bir sərhədləri özü üçün qabartmaz, böyütməz gözündə, doğrudan da istədiyini edər. Sadəcə bir şans hər bir insana lazımdır ki, bu şansı da məhz bu problemin daşıyıcısı olan insanlara Aytən xanım Eynalova təqdim etdi. Zamanında Birgə və Sağlam İctimai Birliyini qurdu və bu birliyin sədri oldu, qurucusu, təsisçisi, övladı autizm daşıyıcısı olduğu üçün onun eşqinə, onun belə deyək də, ruhu gözəlləşsin deyə bax, bütün bu problemi olan insanları əhatəsinə topladı. Mən istəyirəm ki, alqışlarla Aytən xanımı və onun kollektivini dəvət edək. Ay, maşallah, xoş gəlmişsiniz bizə. Xoş gördük. Necəsiz Aytən xanım? Çox sağ olun, minnətdaram, çox təşəkkür edirəm. Bugün bu qədər vacib və önəmli bir mövzuya yer verdiyiniz üçün bir ana kimi və övladlarımızın adından sizlərə təşəkkür eləmək istəyirəm. Çox təşəkkür edirik. Necə görünür yordan? Qabağa gəlir, bir əl eləyək bizim əkrana. Xoş gəlmişsiniz. Keçin yerlərinizi alın. Uşaqlar hazırlaşmalıdırlar, elədim mi? Biz yerlərimizi alaq, gedin. Kim ifaları... Keçin o tərəfdə. Keçin. Aytən xanım, sizə əyləşin, biz söhbət edək. Mən bilirəm, biz sizinlə illər öncə görüşmüşdük, mənim digər layihəmdə. Bilirəm ki, məhz bu addımı atmaqda bir ana üçün, bir iş qadını olaraq nə isə istəyib edə bilərsən, amma bir ana olaraq bu addımı atmaq, bu şücayəti göstərmək, bu böyük ürəyə sahib olmaq doğrudan da çox çətindir. Yəni, haqqınızda bildiklərim, ümumiyyətlə çəkdiyiniz əziyyətli, keçmə-keçli o sınaq yolları ki, alınacaq mı, alınmayacaq mı, mən bunu bacaracaq mı, bir məsuliyyət tələb edir. Düşünün, bir insanı səhnəyə çıxarırsan, bilgiləri var və hərəkətini, davranışını, hər bir şeyini özü tənzimləyə bilir. Bir də var ki, sən bunun üçün iki qat məsuliyyətli olmalısan. Necə bir hissi? Bax, bugün bu uğuru görmək. Əslində, 20 il öncə tanımışam autizm sözünü, eşitmişəm ilk mütəxəssisin ağzından. Çünki övladım Həmzə 20 yaşındadır. Və onun vasitəsilə, yox, o mahnı oxumağı deyil, yemək pişirməyi daha çox sevir. Ona görə aşbaz olaraq hazırlayırıq onu həyata. Ay, nə gözəl, maşallah. Bəli, və o sözü eşitdiyim an əslində düşünmüş hər bir ana kimi dünya o an başıma yıxılmışdı. Ancaq tez ələ almışdım özümü və demişdim ki, nələrsə etməliyəm. Çünki Həmzə mən yaxşı olduğum müddətcə yaxşı olacaq. Mən məyus olduğum və motivasiyam olmadığı müddətcə də ona heç bir faydam toxunmayacaq.
Elə o gün söz verdim ki, əlimdən gələni hər bir şey eləyəcəm və 10 ildən çoxdur ki, Birgə və Sağlam İctimai Birliyini qurduq və bu İctimai Birlik vasitəsilə yüzlərlə autizmli şəxsə və onların ailələrinə dəstək olduq. Və eyni zamanda da ölkəmizdə həqiqətən yerli və beynəlxalq səviyyədə çox vacib layihələrə imza attıq, marifləndirmə işləri apardıq və aparmağa da devam edirik. Artıq regionlara dəstək veririk. Gəncədə bir autizm mərkəzimiz var, regional. Və bu uğuru bugün görmək əslində mənim üçün çox vacibdir və məni tanıyan hər kəs bilir. Biz heç bir uğurun tək başına əldə olunmayacağını bilirik. Bu işin arxa planında çox böyük bir əmək var. Hansı ki, həm ailələrinin əməyi çox böyükdür, həm də eyni zamanda övladlarımıza əmək verən mütəxəssislərin və hər bir insanın əməyi böyükdür. Mən buradan bir ana kimi hər birinə sonsuz təşəkkürlər eləmək istəyirəm. Nə gözəldir, oradan da ailədə dəstək varsa, bu da həmçinin sizə dəstəkdir, sizin dəstəyiniz də onlara köməkdir. Və mənim üçün bir sualın açıqlamasını edin zəhmət olmasa, autizm problemini yaşayan uşağı necə və neçə vaxtdan, neçə yaşdan, yəni ilk doğulandan bu artıq hiss olunur mu? Bəli, belə deyim ki. Bir, məsələn, valideynlər nəyə diqqət etməlidirlər, necə davranmalıdırlar bu mövzuda biraz toxunaq, çünki məlumatlı olmayan insanlar var. Doğru. Əslində, bugün vurguladığınız kimi 2 aprel Ümumdünya Autizm Marifləndirmə günüdür və məsələ illərdir biz də ölkəmizdə bununla əlaqəli marifləndiririk insanları. Və autizm əslində sosial ünsiyyət sferasında daha qabarıq özünü göstərən və bir neyro inkişaf pozuntudur. Necə müəyyən etmək olar? Əlamətləri necədir? Hansı ki, bir uşaqla göz kontaktı qurmağa çalışırsınız, amma əsla qura bilmirsiniz və ya çox zəifdir göz kontaktı. Adına səslənirsiniz, dönüb sizə baxmır, bəlkə dəqiqələrlə, bəlkə saatlarla, amma ən sevdiyi hər hansı musiqi səsini eşidərək qaça-qaça gəlirsə yanınıza, anlayırsınız ki, onun bir eşitmə problemi yoxdur, sadəcə sizin səsləndiyinizə reaksiya vermək istəmir. Nitqi ya özü yaşıtlarına uyğun deyil, ya da tamamən yoxdur. Yaşıtları ilə ünsiyyəti heç yoxdur və ya çox azdır. Eyni zamanda fırlanan əşyalara həddindən artıq çox marağı varsa və ya öz ətrafında çox fırlanırsa. Diqqətlərini bir mərkəzə yönləndirmək alışqanlıq olur onlardır. Bəziləri bəli, o şəkildə edənlərimiz də var və bu əlamətlər içərisində bir neçə, yəni ən az 3-4 əlamət bir arada varsa artıq təşvişə düşməlisiniz və həqiqətən bir mütəxəssisə müraciət etməlisiniz. Çünki erkən, doğru, intensiv müdaxilə həyatımızı qurtarır və 40% bu müdaxilə, erkən, doğru və intensiv müdaxilə nəticəsində 40% autizmli şəxsi tamamən spektrdan çıxarda bilməsək də, amma həyata sərbəst şəkildə adaptasiya edə bilir və universitet oxuya biləcək səviyyəyə gələ bilirlər ki, burada Əli Sahib universitet oxuyur. Allah sizə can sağlığı versin, həqiqətən də bir ana olaraq bu dediklərinizi mən düşünürəm ki, minlər və milyonlarla bizi izləyən tamaşaçının bir ümidi, bir həyatın həm öz yolunda, həm də övladının həyat yolunda yanan bir mayak olursunuz. Çünki doğrudan da çətin bir dönəmdir və insanın ən böyük varlığı övladı, mən belə düşünürəm, mal, mülk, hamısı boş şeydir, qurban olsun balalarımızın atılandırınağını, onların başının bir tükə əksik olmasın, onların canı ağırmasın deyə hər bir valideyn ömrünü şam edir. Nə qəşəng amin deyirlər, ay sizi Allah qorusun. Qızlarımız necə gözəldilər, necə şirindilər, oradan qara qız mənə baxır, qaşlarında çatıb bağır mənə. Bugün nə edəcəklər bizim üçün, necə bir musiqi səsləndirəcəklər? Mavi Ürəklər Xor və Ritm qrupumuzdur. Nə gəlir? Hansı ki, həm regionlarda, həm də beynəlxalq səviyyədə bir iştirakımız olubdur. Arzu Səməd qızı Mavi Ürəklər Xor və Ritm qrupumuzun rəhbəri, eyni zamanda söz və bəstəkardır, eyni zamanda söz yazarıdır. Xor qrupumuzun üzvləridir, Hüseyindir, İlyasdır, Selcan, Nərmin, Əli Sahib, Şamxal, Rafiq, Əli, Kemal, Seyid Əsən. Bunlardır və hər biri hal-hazırda həyəcanlıdırlar. Bir mahnı tövbəmiz olacaq. Uşaqlar, gəlin gözəl bir alqışlayaq onları ki, həyəcan geçsin. Buyurun, başlayaq, buyurun. Thank you.
gelmez sustu dudaklarda. Dile geldi tüfekler, benim atam uzaklarda. Cephelerde bir esker, cephelerde bir esker. Anamızın laylaları nermelerle bozuldu. Avzadığımız ilk baharı İstediğimiz ya doldu, İstediğimiz ya doldu. Sele uşağını sevdiysen uzak düştün artık. Ey sene yapadı, ya sonra her yapadı. Sele uşağını sevdiysen uzak düştün artık. Ey sen yener epadı, ya soyu yener epadı. Nermez sustu dudaklarda, dile geldi tüfekler. Benim atam uzaklarda, cephelerde bir esker. Cephelerde bir esker, anamızın laylaları. Nermeler bozuldu, arzadığımız ilk baharı. İstediğim istet oldu, İstediğim istet oldu. Sele uşağını sevdiysen uzak düştür artık. Ey sene yene padı, ya soyu ene padı. Sele uşağını sevdiysen uzak düştür artık. Ey sene yene padı, ya soyu ene padı. Uşağını sevdiysen uzak düştün artık. Ey sene yene padı, ya soyu ene padı. Sene uşağını sevdiysen uzak düştün artık. Ey sene yene padı, ya soyu ene padı. Tanış olduğumuzda sevinmişim. Nece? Bu arada Hümet'e selam verme. Sizinle tanış olduğumuzda sevinmişim. Çok teşekkür ederim size uşaklar. Çok minnettarım. Maşallah. Ben istiyorum ki kısa bir biz gözleyek benim hanımla Röşen Bey bir fikir bildirsin. Bir ustad olarak, bir müəllim olarak. Necə bir his bağışladı? Başlayanda ifaya mən elə Rövşən qardaşıma baxdım ki, necə gözəl, maraqlı timbri var, necə gözəl suluqları. Çox gözəl. Çox halal olsun. Yəni, əlbəttə ki, müəllimlərin də əziyyəti danılmazdır. Yəni, iki qat, üç qat zəhmət tələb edir. Amma maşallah, çox istedadlı uşaqlarsınız, ha? Hər biriniz. Necə gözəlsiniz. Maşallah, doğrudan fəxr eləyin özünüzlə. Ailələrini sizinlə fəxr etsinlər, məncə edirlər. Bəli, Arzu xanımı alqışlayırıq. Baxın, görün müəllimlərinə olan sevgi nə qədər böyükdür ki, onların doğrudan da bayaq söylədiyim kimi həyat mayaqları müəllimləridir. Ona görə mən hiss elədim ki, mənə də çox istəyir, dedi Salə müəllimə sizi tanımama. Şadam uşaqlar, hər birinizə sonsuz təşəkkür edirik. Gözəl işləriniz olanda göndərin bizə. Yaxşı, mən gözləyəcəm həqiqətən. Əli Sahib Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin məzunudur. Nə gözəl, mən həmin universiteti çox yüksək göstəricilərlə bitirmiş bir övladımızdır. Diğer övlatlarımızda her biri çok istedadlı ve dediğiniz gibi onların bu seviyede gelip burada bu çıxışı etmeleri çok büyük emek tələb edir. Təbii, mən onu demək istəyirəm ki, burada gördüyümüz gözəllik ola bilər, baxıb, sevinib, dinləyib, alqışlaya bilərik. Amma bunun arxasında çok büyük zəhmət, çok büyük əsəb, stres, gərginlik və uzun-uzun daşınmaq, düşünmək təbii ki, sizin gücünüz durur. Hər biriniz özəlsiz, çok dəyərlisiz. Bax, elə ona görə də deyirdim ki, autizm xəstəlik deyil. Bir fərqlilikdir ki, biz bu fərqliliyi sizə göstərdik. Çox təşəkkür edirəm sizə. Qısa reklam fasiləsindən
sonra biz yine görüşecek. Yine konaklarımız var, gözünüz bizde olsun. Bizim Hazar ne güzeldir ince seher, ne güzeldir bizim Hazar, ne güzeldir ince seher. Bəli, səhərimiz gözəl olsun, gözəl açılsın. Elə ona görə nə ilə lazımdır? Günə Xəzərlə başlamaq lazımdır. Çünki Xəzərdə böyük sevgi var. Bizdə sevgi əsasdır. Sizdən də bu sevgiyə dəstək istəyirik və pay göndəririk sizə evlərinizə. İnşallah ki, evləriniz ruzlu, bərəkətli. Ocaqlarınız, isti qazanlarınız qaynar olsun. Allah təala nəsib etsin. Qazanınız dolu olsun həmişə. Ən əsası böyük sevgi ilə sevdiklərimizə yanaşaq. Bunu hər gün deyirəm, deməkdən də yorulmuram. Çünki doğrudan da həyatın təməli sevgidir. Allah təala da bizi sevib, bizi istəyib yaradıb qurban olduğum. Ona görə də biz nəkarəyik ki, bax bu sevgiyə haqsızlıq eləyək ki, bir-birimizə gözəl hisslər ötürək. Ən əsası orucluq günlərini yaşayırıq və orucluğun son günlərini, Ramazan ayının son günlərini yaşayırıq. Bayrama az qalıb, artıq hər kəsdə bir başqa enerji var. Doğrudan da, ay necə gəldi, getdi, heç bilmədik. Biz veriliş öncəsi söhbət eləyirik uşaqlarla. Deyirəm ki, elə Arzuxanlı danışırıq. Deyirəm, ay Arzuxan, necə oldu ki, belə orucluq bitdi uşaqlar. Allah sizə də səbir versin, dözüm versin. Bütün oruc tutanlara can sağlığı, bizim heyətimiz, hər kəs uşaqlar, oruclarınız qəbul olsun, dualarınız qəbul olsun. Allah güc versin, sağlıq versin. Hər il orucunuzu tutasız, qalmayasız ibadətinizdən və biz davam edirik. Yenə də sizə gözəl musiqi dinlədəcəm. Yenə də ruhunuzu, qəlbinizi oxşayan gözəl bir səs gələcək. Onun üçün də çox darıxmışam. Xeylaq vaxtı o da yoxdur. Bugün bizə daha gözəl yenə də sənət nümayəndələrindən biri gəlir ki, Səbinə Ərəblini qarşılayıram. Sevə-sevə xoş gəlib bizə. Yeri göğü asemanı yaradı.
Ay maşallah, maşallah. Çok hoş geldiniz. Çok sağ olun, teşekkür ederim. Ne güzel, bugün seni de gördük. Sizleri, değerli sənətkarlarımızı ve tamaşaçılarımızı teşekkür ederim davete göre. Günümüz hoş geçsin inşallah. İnşallah, inşallah. Səbnənin ifasını çok sevenler, beğenenler, doğrudan da bak, bu güzel sənət nümunelerini dinlemek isteyenler, zevk alanlar. Baxın, hele ardı devam edilir. Görün bu dördülü bugün necə bir gözellikler təqdim edilir. Mən canlı ifalar isteyeceğim ama bilirəm ki, öz onu bana bak, rahatlığa güvenim var. Bilirəm ki, ölçüm ben mütləq oxuyacağım. Kızlarımız da maşallah olsun. Her bir ayrı-ayrılıqda yine de deyirəm kim necə istəyir düşünsün, sənətkarlar. Çünkü bu mahnıları, bu gözel ifaları səslendirmek her musiqi bilənin, her not bilənin işi deyil. Bu arada çok sevdiğim gözel bir əsərdir. Şövkət xanımdan, uşaq vaxtından ta indiki günə qədər biraz yorğun olanda, biraz keyifsiz olanda dinleyib zövq aldığım bir bəstədə, əsərdə həqiqətən də təşəkkür edirəm. Nə var, nə yox, keyfin, halın evdə, eşikdə, işdə, gücdə, səfərlərdə də görür. Şükür, hər şey yaxşıdır. İnşallah yeniliklərimiz var. Amma hələ açıqlamıram. Çünki mənə qabaqdan danışmaq düşmür, alınmır işlerim. Ona görə inşallah yeniliklər olduqca işte... Mahnıyla bağlıdır. Təbii ki, mahnıyla bağlıdır. Bizim işimiz mahnı, muğam. Yox, dedim, yəqin nəsə bir səfər, harasa getmək, yox, getmədiyin yerə, bir yenilik bu barədə olacaq. Səfərimiz yoxdur. Amma inşallah qarşıda yeni-yeni işlerimiz var. Düşünürəm ki, bəyəniləcək. Və təqdim edəndə inşallah. İnşallah. Görəcəksin. Nə vaxtda planlayaq biz? Nə vaxtda planlayım səni salsınlar efirə? Əslində hazırdır. Sadəcə mən bir iki nüansı bəyənmədiyim üçün ifa etmədim. Bayaq dediyimiz söhbətdə dinləyib xoşu gəlməyib özünün özündən. Elə ona görə də biz burada ev yox, sizi canlı-canlı dinləyərik sevə-sevə. Mən istəyirəm bir baş çəkim mamaya. Biraz mamanın yanına gec gedəndə artıq yeməyin o püf nöqtəsi var. Axı da o türklər deyir püf nöqtəsi. Oranı qaçıranda mama verir. Hə, sən hələ orada başka işlerle məşğul ol. Başka iş dediğinde budur da. Yani qonaqlar gələn gedən. Mən elədim bitirdim artık deyir. Ona göre gedim görüm o puf nöqtəsini kaçırmışam ya yox. Bir bu gözelliğe bakın. Üst kameramız al hazır. Bu möhtəşəmliyi sizə göstərir. Baxın gözelliyinə. Bir de gedişatı təqdim edelim ama bir de suyuyla bağlı ki xanımlar maraqlandırır. Su əlavə etdik mi, etmədik yox, mi? Yox, heç bir gram su əlavə eləmədim. Mən soğanın narını doğrayıb, biraz ona duz səpdim. Ondan sonra qazanın altında soğanı, üstündən kartoşkaları, nazik fallar doğrayıb yığmışam. Onun üstündən də balığı kəsib, yenə tikələrlə sadəcə balığı da düzmüşəm. Sadəcə yuduq balığı duzladıq koyduk. Bəli, yüngül balığı da duzlamışam. Ondan sonra balqar biberləri rəngli, sonra pomidor, axırda limon düzmüşəm, amma aralarına 4-5 diş sarımsaq, 4-5 yarpaq, dəfnə yarpağı, bir də qara biber, o yumru biberlərdən də atmışam. Qapağını qoymuşam, bir də bayaq dediyim kimi, bir 100 gram, məsələn, baxırıq da qazanımıza, məsələn, 50 gram, 80 gram, belə yağ əlavə elədim, kərə yağ elədim mən, kim hamısı yağdan istəsə istifadə edə bilər. Qapağını qoyub, kodunu da az koyuram, özü parında su salır, pişir. Qapağını koyursunuz, gözləyirsiniz. Bəli. Biz yemeğin pişmə axırda... müddətini de deyək ki, bax, məsələn, iftar süfrəsinə nə qədər qalmış hazırlaya bilərlər? Haradasa bir iki saat qalmış. Siz bunu başlasanız, o pişir və bir də ki, biraz da soyusun da, isti-isti yemək olmaz. Biraz soyusun, yemək olar. Çok pişmə güzel. Müddəti yarım saat 40 dəqiqə. Çünki balıq bilirsiniz tez bişəndir. Tərəvəzlər də ancaq xodunu biz az qoyuruq ki, o özü su salsın. Çünki bəli, vamxodda. Biz ora su vurmuruq, su əlavə eləmirik. Ona görə elə bir tərəvəzlərin suyu, bir də balıq. İndi mənim üçün maraqlı olan bir tərəfi də var. Mən özüm üçün soruşuram əslində. Amma bilirəm ki, xanımların hər birinin ürəyindən keçən sualları verirəm. Hər hansı balıqdan olsa biz bunu hazırlaya bilirik ya necə? Bəli, istədiyiniz, o, hansı balıqdan istəyirsiniz zövqünüzə görə hazırlaya bilərsiniz. Ən əsası, su balıq olmasa yaxşı olar. Amma bir də onu da deyim ki,
O uşaqlı ailələrdə biraz tıxlı balıq olanda, indi böyüklər yox, uşaqlara görə biraz narahatçılıq olur. Bayaqdan danışırsan, sən bunu elə diqqətlə baxır, elə belə axşam gedib evə balıq boğulamazdı, bir şey edir. Ümumiyyətlə, xanımlarımızdan bir soruşum görüm, mətbəxlə arası necədir qızlarımızın? Bəyəm xanım, özün hazırlıqsan mı yeməkləri? Mən yeməyi heç kimə itibar eləmirəm. Ay, nə gözəl, mənim sevdim. Mən halal özür istəyirəm, uşaqlar da, yoldaşım da heç vaxt başqa əldən, onlar da yiyə bilməz. Heç mən də, yəni ki, qıraba bilmirəm də, çünki... Yəni, yemək işinə özünü baxsa bilək. Bəs Səbinə, sizdə necədir? Sevirsən mi mətbəxi, yoxsa... Mən daha çox şirniyyata yönümlüyəm, şirniyyat pişirməyi sevirəm. Bizdə yemək işinə sağ olsun, qaynanam baxır. Hə, maşallah, Allah can sağlığı versin. Analar, qaynanalar varsa, onda elə o məsuliyyəti onların öhdəsinə verin. Amma qızlar da arada mətbəxə keçib özünü göstərsinlər ki, sonra evdə narazıçılıq olmasın, hə, nə deyirsiniz? Rövşən bəy, siz necə? Ana əlindən yeməyi sevirsiniz, yoxsa deyirsiniz elə, maşallah olsun, evdə xanımı pişirən yeməklər dadlıdır? Allah... İndi qan düşəcək. Ne deyəcəm, Allah bütün... Valideynlərin, necə deyim, canın sağ eləsin, dünyasını dəyişənlər, Allah ruhlarını şad eləsin. Atadan, danadan da deyir, yar şirin olur, deyir, Allah. Ay, nə gözəl! İndi baxırlar, he, biz efirdən. Bu evə getməyə də var. Yox, salamlayıram. Yox, mama gilinə bir yerdə yaşayırsınız siz? Yox, 7 il yaşamışıq. Sonra ayrılmışıq. Sonra ayrılmışıq, indi elə biraz nə salonda deyirəm, elinəmə parıram səni. Anamın yanına, anamın məktəbinə. Yox, Allah canınız, əlbəttə hamımız üçün. Birinci o valideynimizin, anamızın bişirdiyi yemək elə gəlin də, ana gəlin də o evdə indi öyrənib, nə bilim belə. Kurs keçib orada. Şükürlər olsun ki, elə anam da çox gözəl yeməklər hazırlayır. Maşallah, Allah can sağlayır. Evdə də ki, o da elə şükürlər olsun ki, yaxşıdır. Mən Rövşən bəy başa düşürəm, ana bağışlayar adamı. Həyat yoldaşı bağışlayar. Yox, onsu da məndə təbiidir. Onların da yanında deyirəm ki, bunun pişirdiyi yeməkdən yoxdur. Ay, maşallah. Ümumiyyətlə, Rövşən bəy, ən çox sevdiyim, ən çox sevdiyim, mən bir də sual vermişdim, dedi ki, bir musiqini sevirəm, bir də yeyib içməyi. Yaxşı, otursan yemək içməyəm. Təbii ki, gözəl günümüz olsun, canımız sağlam olsun. Ən əsası odur ki, elə, bax, belə günlərdə bir-birimizin yanında olaq, Allah pis gün göstərməsin və hal-hazırda bir müğənnimiz də gələcək, bir xanəndəmiz də gələcək studiyamıza. Mənim onu tanınmağım əslində onun istedadının, onun bacarığının, onun böyük vətən sevgisinin, vətən eşqinin, sənət sevgisinin uzlaşdığı, cəmləndiyi bir dönəmə gəlib çıxdı ki, bizim Qarabağ müharibəsi dönəmində tanıdım, hər birimiz onu tanıdıq. Əməliyyat masasında belə ifası ilə könülləri ram edən Məbud Əhmədov bugün qonağımızdır, xoş gəldi. Azəri torpağının hamımız övladıyıq, Bakı bizim anamız, ona canla bağlıyıq. Sən saç ey günəşim, Azərbaycanıma, əzizdir mənə vətənim, mən bağlıyam Bakıma. Bakı bizim anamız, ona canla bağlıyıq. Sən saç ey günəşim, Azərbaycanıma, əzizdir mənə vətənim, mən bağlıyam Bakıma. Mavi Xəzər sahili, hər yan əvam yaşılaşır Bakıma hər yandan tez-tez qonaqlar axışır
ki bizim anamız ona canla bağlıyor. Sen saç ey güneşim Azerbaycanıma, ezizdir mene vətənim, mən bağlıyam bakma. Hoş olsun. Geldin, sefa getirdin. Çok sağ olun, mi? Sabahınız hayırlı olsun. Necəsiz? Biz yaxşı şükür, siz necəsiz? Çok sağ olun, efir vasitəsində bizi izleyen çok değerli izleyicileri salamlayıram, değerli qonaqlarımızı ve musiqiçi dostlarımızı salamlayıram. Çok sağ olun, dəvətiniz için var olun. Hoş olduk, hoş geldiniz. Sen necə oxudunsa oturan yerdə özümüzü saxlamırdık, oynayırdıq. Dedi, sən mani olmaq, Cahid oradan, mən buradan. Və haqqında danışdığım görüntünü istəyirəm ki, ekranlarınıza gətirək. Görüntü Bəyim xanıma aiddir. İllər öncəki bir çox dəyərli, çox əziz hisslər yaşadan bir görüntü olacaq. Bərabər baxaq, sonra çözərik. Bax, bu görüntülər doğrudan da sənət adamlarının, sənət nümayəndələrinin illərlə o zərrə-zərrə, qram-qram, addım-addım gəldiyi bir yolu göstərir ki, doğrudan da gözəldir. Rövşən bəy deyir ki, mənim də çox kiçik yaşlarında görüntüm var idi, amma itibat olub. Tapa bilərsiniz Dövlət Televiziyasının fondundan. Yaxşı olardı. 7-17 o vaxtı elə Bəyim xanım da həmin orada. Yarışma var idi. Bayram günü, bayram yeni il çəkilişidir. Yadımdasa 93-94 isə mənim də orada bir çıxışım olmuşdu. Şuşanın dağları oxumuşdum. Özü de axırda deyilsin, lap axırda mən konserti bağlanış eləmişdim. Ortasında bir balaca muğamat Dalicdə canım gözüm Qarabağ şirin bu mahnı indiyə kimi yadımdadır. Amma o zapisində yoxdur. Yenə də deyirəm, əlaqə varsa Dövlət Televiziyası ilə müraciət edə bilərsiniz. Fondda qalır. Hə, biz də maraqlanarıq sizin üçün. O vaxtı Malik müəllim vardı. Bəli, bəli. Mən dəvət etmişdim Malik müəllimi, 7-17 komandasını. Bəli. O indi əməkdar artistlər, xalq artistləri çıxıb o belə deyək də müsabiqədən doğrudan da çox dəyərli idi. Analar, atalar, nənələr, babalar hamı yığılırdı televiziya qarşısına. Çünki bir televiziyamız var idi və belə müsabiqələr doğrudan gözəl idi. Neçə yaşım var orada Bəyim xanım? Orada 5 yaşım var mənim. 94-cü ildə. Dilin elə söz tutmur. Deməli də sözüm dilim söz tutmur. Vüqar Cəmalzadəni də buradan salamlayıram. Bizim gözəl bəstəkarımız çox gözəl. Aranjmanı elə Vüqar Cəmalzadə eləmişdi. Orada rayal arxasında da öz ifasıdır.
Belə, yəni mən ilk dəfə bilirsiniz ki, 93-cü ildə Azərbaycan Dövlət Televiziyasında Əfsər Cavanşırı və Allah rəhmət eləsin gəni-gəni Bənövşə Uşaqxorunun solistik olaraq başladım. Nargilə mahnısı idi. Elə onda da ayağımın altına çamadan qoymuşdum ki, boyum çatmırdı kameraya hündürlüyünə görə. Telestudiyanın arxasında bilirsiniz fontan falan vardı. Orada çəkilişimiz olmuşdu. Gözəl sənətkarlarımız Elçin Həşimov, Elnur Əhmədov, Kamran Kərimov, Nailə xanım, Allah rəhmət eləsin, bizdə pianist kimi fəaliyyət göstərirdi Mir Məmmədli. Yəni çox gözəl sənətkarların əhatəsində, çevrəsində böyümüşəm. Yəni nə xoş mənə ki, o cür insanları görmüşəm. Teleteatr çəkilişlərini xatırladım. Yadınızdadır, əvvəl teleteatra gedirdik. Yəni o mama məni hazırlayırdı. Ora qaça-qaça gəlirdi, çatırdıq. Yollar da axı indiki kimi deyildi. Çox çətin idi. Yəni avtobuslar, metrolar şəhərdən gəlib çıxmaq məni Buzovnadan ləhli-ləhliyə gətirib çıxardırdı ora ki, biz çəkilişdəyik və doğrudan da Dövlət Televiziyası dəsti xətti görmüş uşaqların efir mədəniyyəti də tam başqadır. Kim nə deyir? Bir neçə verişimiz olmuşdu Azərbaycan Dövlət Televiziyasında. Xatırlayırsam orada tələbə klubunda aparmışam. Ondan öncə isə uşaq verir. Nailə xanımdan, mən Mir Məmmədlidən sizə Faizə xanımı salamlayıram bu arada. Misalə Respublika üzrə hər birimiz bir şey var. Hər birimiz bir şey. Biz günəşin zərrəsi, pəncərə. Mən iştirak etdim və aparıcısı olduğum verilişlərdə uşaq verilişləri çox gözəl hisslərlə yadda qalır və sonra bax illər sonra o uşaqlarla yenə də bir ortamda və uğurlu şəkildə bir ortamda görüşmək nə qədər də xoşdur. Dostlar, mən sizdən söz verdiyim kimi mən sözümə sadiq adamam. Əhdimi dəyişməmişəm. Əgər siz də dəyişməmisinizsə canlı ifalar istəyəcəm sizdən. Bizim mikrofonlarımız, hanı canlı mikrofonlarımız qarşınızdadır. Buyurun, ansamblimiz sizin xidmətinizdə, musiqiçilərimiz. Ürəyiniz istəyən notdan, ürəyiniz istəyən yerdən. Buyurun, giriş eləyin, bizə bir feyziyab eləyin canlı-canlı bu səhər. Dinləyək sizi. Mən də görüm siz hazır olana qədər mamanın buğlamasının vəziyyəti necədir? Tam suyu görsən necə çox. Parçalanmaz ki, balıq pişəndən çox edilməz. Yox, yox. Görəcəksən də, balıq bütün qalır. Bilirəm, sən evdə eləyirsən o heçim. Dedim, tərpənmirə görüm o balığın halı necə. Aynə gözəl. Hə, biz hazırıqsa başlayaq. Buyurun. Hə, indi o deyirsən başla, bu deyirsən başla. Biri başlasın. Mən bu arada yaxşı fikirləşin. O arşın malalanında deyirik, oğu oğuma. İndi mən istəyirəm ki, İdə Parfuma təşəkkür edim bu arada. Bizim yerli brendimizi bilirsiniz, keyfiyyətli və qalıcı ətirlər təqdim edir İdə Parfum. İdə Parfumun Xonça kolleksiyası var hal-hazırda studiyamızda, görürsünüz. Və Xonça gəlinlərimizə, qızlarımıza hazırlanan elə Xonçalar kimi İdənin məhsullarından hazırlanmış, bax, belə bir gözəl dekor olunmuş üsuludur ki, bunu istədiyiniz zaman, istədiyiniz yerə pay, hədiyə apara bilərsiniz. Hə! İnşallah bugün... Ne üçün səni bəs unuda bilmirəm Ne üçün səni bəs unuda bilmirəm Unuda bilmirəm Ne üçün səni bəs unuda bilmirəm Ne üçün səni bəs unuda Ayrı düştük, aylar öttük
dil oldu. Könlüm sensiz bir çağlayan sen oldu. Ayrı düştü aylar öttü dil oldu. Könlüm sensiz bir çağlayan sen oldun. Bahçe saldım, gönçe açtım gül oldun. Gül oldun. Bahçe saldım, gönçe açtım gül oldun. Yazmışam adını güne aya men. Yazmışam adını güne aya men. Düşmüşem eşk adlı bir sevdaya men. Sen için gelmişem bu dünyaya ben. Sen için gelmişem bu dünyaya ben. Benim için yaradım yaradan seni. Gülküye gönçe dodağlıyam ki baxın ben de gülüyüm. Gülküye gönçe dodağlıyam ki baxın ben de gülüyüm. Tanrı bir Tanrı bir başka güzelliği yaradığım sende gülüm. Dil ki tar menzili olmuyor, zülfü perişan olmuş. Keser menzili ol, zülfü perişan olmuş. Nola cürmü ki asılmasına ferman olmuş. Şah isen mülkü melahetten sana kullar çok. Oh,
Şah sen mülkiye melahette sana kullar çok bir yoldur ki varıp Misri'de sultan olmuş Bu şenlikte
şirindir mənimdir, şirin şirindir mənimdir, mənimdir. Fərhad olsam dağ mənim, dağlar mənim, dağlar mənim. Leyli olsam çöl mənimdir, çöl mənimdir, çöl mənimdir. Leyli olsam çöl mənimdir, çöl mənimdir. Fərhad olsam dağ mənim, dağlar mənim, dağlar mənim. Leyli olsam çöl mənimdir.
Çok teşekkür ederim benim hanım. Çok güzel mahnı. Kimindi bu sözler? Geydirmek istiyorum. Buradan salamlayıram her iki müellifi. Bestesi güzel hanımımız, her birimizin sevimlisi hanım İsmail kızına aitti. Salamlayıram buradan. Onun destek etti. Canım İsmail kızı. Bəli, sözleri ise benim bir çox sevilen mahnılarımın müellifi, yazarı olan Sona Hanım Vəliyevaya aitti. Her birini salamlayıram. Göndərirəm. Bəli, yani mənə elə gəlir ki, aktual bir mövzuda bəzən həyatımızda elə yaşanmışlar olur ki, deyirsən ki, görəsən niyə gəldim mən bu həyata, nə üçün, nələrə qatlaşmaq üçün. Bəzən insan sıxıntılarını deyir, dilə gətirir. Olur bu kimi. Mən gəldim, deyir, dünya yolu üstə güzgüymüş, gəldim özümə baxmağa, deyir, hər gələn baxar gedər. Bu kimi misallara ithaf olunaraq yazılmış bir sözlər və bu sözlərdən doğan bir mahnı. Və ortamda mühteşem bir əsər, həqiqətən də. Çox təşəkkür edirik. İfan da çox insanı ruhunu oyadır, özünü özündən alır, düşünməyə vadar edir. Ay insan, bir dön özünə bax. Həqiqətən də çox gözəl bir sözdür. Həyat bir yol üstə bir güzgü, gəldim özümə baxmağa. Nə qədər gözəl, nə gözəl o insanların halına ki, onlar özlərini o güzgüdə görə bilirlər. Bəli, hər insanın işi deyil ki, o güzgüdə baxa özünün səhvini, düzünü. Ən gözəl insan öz səhvini, düzünü özü bilir də. Kənardan deməyə ehtiyac yoxdur. Yetər ki, güzgü qabağına heç olmasa bir dəfə keçəsən və özün özünə baxasan ki, mən həqiqətən kiməm, nələr etmişəm, niyə etmişəm. Bəziləri təkəbbürdən belə qüsursuz zənn edir özünü. Yəni, öz güvən başqa şeydir, amma təkəbbürlük, o özündən bu qədər müştəbih olmaq başqa bir şeydir ki, həqiqətən də hər bir insan heç olmasa bircə dəfə də olsa özü özünü qarşısına qoyub imtihan edir. Mən kiməm, neynəmişəm, nələr etmişəm, nələr edəcəyəm. Çox təşəkkür edirik yaradanlara, yazanlara, düzüb qoşanlara və ifa edənə. Bugün bir qonağımız da var. Daha doğrusu bir deyil, üçdür. Və maşallahlar olsun ki, biz istedadlar deyəndə proqramımızın əvvəlində o qədər çox dəyərli, istedadlı gənclərimiz, yeni yetmələrimiz, uşaqlarımız bizə müraciət etdilər ki, və biz təbii ki, seçirik onların arasından, seçim edərək çağırırıq ki, kimlər daha layiqlidir, kimlər daha yəni puxtələşib doğrudan da gözəl bir istedad təqdim edir, istedad nümunəsi göstərir ki, bu hər bir peşə ilə bağlı ola bilər. Mən hər dəfə səslənirəm. Amma biraz qısıtladıq, çünki gördüm ki, hər kəs istəyir ki, yəni bir nə bilim bir A eləyə bilir, deyir mən də gəlim oxuyum. O Bəxtiyar filmində var, oxutdurur Bəxtiyarı deyilən A. İndi biz də elə seçim eləyirik, baxırıq ən yaxşılarını təbii ki, dəvət eləyirik. İnşallah digərlər üzərində işləyib gərək o həyətdə, o yerə, o təbəqəyə gəlsin ki, efirlərə onları dəvət edə bilək. Hal-hazırda bir video təqdim edəcəm sizə. Bu video çox maraq doğurdu. Baxaq, ondan sonra səbəbkarları dəvət edin. 1, 2, 3, 4 Baxın, bu gənc müəllimin pozitivliyi, enerjisi, tələbələrinə ötürdüyü o doğrudan da sevgi həm ifaya yansıyır, həm onun mimikalarından, gözündən, tələbələrinin yanaşmasından bəllidir ki, bizim də diqqətimizi çəkdi. Hal-hazırda müəllim Bəxtiyar Məhmədovu dəvət edəcəm. İki tələbəsi ilə bizə qonaq gəlib. Hüseynli Məhmədəli, Hacıyeva Roza. Xoş gəlin. Çox xoş gəldiniz. Çox sağ olun, təşəkkür eləmək istəyirik. Necəsiz? Çox sağ olun, siz necəsiz? Roza qızımızın tarından görmürəm sizi, maşallah. Səndən böyük də az qala o taray, Roza. Necə də barına basın. Allah saxlasın və sizi bir balaca tanımaq istəyirəm. Deməli, mən Bəxtiyar Məmmədov. Son 6 ildir ki, müəllim fəaliyyətindən məşğulam. Həm musiqi məktəbində, həm də ki, özəl kursda tar, saz və gitar dərsləri tədris edirəm. Roza mənim 3-cü sinif tələbəmdir musiqi məktəbində. Məhəmməd Əli də son 5-6 aydır ki, bəli, gitardan təhsil alır mənə, həm oxumaq üzrə, həm gitar ifası üzrə. İnşallah, ümid edirəm ki,
Bugün de sizler için çok güzel ifalar seslendireceğim. Ben böyle bakıyorum ki, deyilsin, en çok sevdiğiniz ve böyle de istedadına tam tamına güvendiğiniz talebelerinizi getirdiniz. Yoksa talebeler çoktu. Aslında benim talebelerim çok istedatlıdır. Ve ben bu barada ben danışmak istedim ki, bazı müəllimler deyirlər ki, hem tələbələrin istedadlısı var, istedadsızı var, amma mən bu sözə qatılmıram. Mən düşünürəm, bu bir müəllimin özünün elə səhvidir, öz güvənsizliyidir. Bəli, bəli. İstedadı özümüz üzə çıxartmalıyıq. İnşallah ki, bugün də onu göstərəcəyik. Siz həmişə belə gülürsünüz. Bəli, hər zaman. Maşallah, çox pozitivsiniz. Çünki gülüş insanlara pozitiv enerji verir və bu da çox gözəl bir şeydir. Həyatda bu bizə lazımdır. Təbii ki, çox lazımdır. Eyni zamanda bəzən o görkündən, öz görünüşündən razı olmayan insanlar. Heç kim sizə deməsin ki, gözəl deyilsiniz. Bir gülün dünyanın ən gözəli sizsiz. Gülüş bütün gözəllikləri tərənnüm edir. Qardaş biraz xarici vətəndaşlara da oxşuyur da. Var, o sevmə var. Tərzi də oradan maraqlıdır. İfa tərzi də özəlliklə məşq proseslərində biz izlədik, baxdıq və stimul verir. Gördüm orada, Roza, getdik. 1, 2, 3, indi getdik Roza, başladıq. Əslində onu mən tələbələrin ürəkli olması üçün həm də deyirəm ki, elə efirdən də əvvəl onları tam motivasiya eləmişəm ki, onlar burada həyəcan keçirtməsinlər və tam ürəklə çıxış eləyək. Nə gözəl. Başlayın İfa, eşidirik sizi. Məhəmməd Əli də hazırdır. Məhəmməd Əli, adınız necə? Məhəmməd Əli. Məhəmməd Əli. Sən sakit, səsin çıxma. Təşəkkür edirik. Yenə var? Bəli, Məhəmməd Əli ilə bir ifamız var. İndi bir yerdə sizi dinləyək. O zaman Roza ifa etmir, ikiniz ifa edirsiniz. Bəli, bəli, ikimiz duet edəcək. Dinləyək, buyurun. Roza çox gözəl ifa etdin. Özün də gözəlsən, maşallah sənə. Buyurun, dinlirik. Dünyada min gözəl tapardın, sən mənim ömrümü qopardın. Gəl qaytar ömrümü, günümü, sən onu özünlə apardın. Dünyada min gözəl tapardın, sən onu özünlə apardın. Gəl qaytar ömrümü. Ucuz tutma sən, yetmisən heç qayıtma sən. Qaytar ötən günləri sən, qaytar, qaytar ömrümü. Ver mənim eşkimi, o sənə heç gərək deyil. Gəl qaytar eşkimi, o solun bir çiçək deyil. Oh.
məst oldu güllərin Mən sənə qayıt gəldimirəm Qaytar o aylarlı illəri Gəl məni ucuz tutma sən Getmisən heç qayıtma sən Qaytar ötən günləri sən qaytar Qaytar ömrünü Təşəkkür edirik. Çox minnətdarıq. Əslində alətlərlə olduğunuz üçün ifanı bilmirdik, gərək bir mikrofon da təşkil edərdik ki, səsiniz üçün, amma olsun, belə də aldıq, belə də dinlədik səsinizi. Çox minnətdarıq. Uşaqlara uğurlar arzuluruq sizə. Rozuçka, mən də dəvətiniz üçün çox təşəkkür eləmək istəyirəm. İnşallah ki, bir daha görüşərik. İnşallah, inşallah. Yenə uğurlu işləriniz olanda təşəkkür edə bilərsiniz bizə. Çox sağ olun. Çox minnətdarıq. Qonaqlarımızı yola salıram. Səsimiz. Hə, təbii ki, canlı ifalarda canım labüt aldı. Ola bilər belə şeylər. Buyurun, buyurun, sizi yola salaq. Uğurlar arzuluq. Alqışlayaq uşaqlar biz zəhmət olmasa qonaqlarımızı. Və mən istəyirəm ki, bəyim xanıma deyim. Bilirəm ki, bəyim xanımın çox gözəl maşallahlar olsun, istedadlı və bacarıqlı tələbələri var. Bir dəfə mən gözləyirəm tələbələrlə. Dəvət eləyəcək, gələrsiniz, özünüz bir hazırlıqlı, hamısını gətirərsə, hamısını nə qədər çatar da indi. İndi ev yiyəsi deyir də indi. Gör, nə çəsiniz də sən gətirərsən. Müsaadə xanım, eyni zamanda mən də bəyək xanım müəllimədən dərs almışam. Bəli, bayaq deyir, müəllimə deyirim, yəqin o hörmət namına deyir, amma deyir, doğrudan da dərs deyir. Tələbəmiz olub, məzunumuz olub, məbud dərs demişəm ona da, bəli. Nə gözəl, maşallah, adamın belə cavan gözəl müəlliməsi ola, görürsən. Bunu gətirməlisən, mütləq gətir. Mən hal-hazırda studiyamıza, bax bu kəmançanı, bu kəmanı gətirməkdə sizcə nədir məqsədim? Tapana sürpriz var. Röyşən Əzizin kəman ifası. Röyşən Əzizin kəman ifası. Nədir belə məqsədi? Nə istəyirsən? Siz bilirsiniz mən nə istəyirəm. Çox təşəkkür edirəm. Mən bu kəmançanı Röyşən bəyə... Kim kəmançı? Nə qədər şey kəmançı? Xoşunuz gəldi. Deyək versinlər. Röyşən bəy ilərlə, bax, musiqiçi olub, yəni uşaqlıq illərlə musiqi ilə məşğul olub. Ailəsi də musiqi sayəsindədir. Bizim də burada kəmançamız yoxdur. Olsun da biz söhbət eləyəsiz köklüyün, sonra başlayın. Neçə indi ifa etmirsiniz? Biz alətimizi köklüyək. Mən istəyirəm, indi də bir görüntü məbuddan təqdim edim. Hə? Yox, gəl, görüntü bizdə yox. Tarda bəxt o, görüntü bizdə olardı. O çünki sənin çox uşaqlıq illərinə, yəni çox kiçik yaşlarına. Əlifba bayramı. Bəli, bəli, 2003-cü ildə Əlifba bayramı. Ana kür oxuyub Əlifba bayramında. 6-7 yaşında bir uşaq. Belə ağır. Doğrudan da mən o əsəri dinləyəndə özümdən asılı deyil. Bir ixtiyar olaraq kövrəlirəm. Filmdə də o qədər gözəl səslənir ki, Dəli Kürdə. Və istəyirəm ki, onu burada səsləndirəsən bizim üçün. Mümkündür. Olar, əlbəttə. Canlı mikrofonumuz. Qoşur, ana kürüm və aşıqdan ahan. Röyşən bəyim, köklədiniz. Kimin kəmançasıdır? Bilmirəm, kimin kəmançasıdır? Deyin ona ki, aləti kökləyib gətirərlər. Köşə gəlmir. Hə, sən oxu, biz bunu düzəldik. Nəğmə deyər şirin, şirin, ana kürüm, ana kürüm. Bəzək sənsən bu elin, ana kürüm, ana kürüm. Nəğmə deyər şirin, şirin, ay mənim, ana kürüm. Bəzək sənsən bu elin, ay mənim, ana kürüm. Can, can, ana kürüm. We'll be right back.
sen, arzusu san dileysen. Serleşen reysen, serleşen reysen. Ay benim ana külüm, kurbanım sana külüm. Ay benim ana külüm, kurbanım sana külüm. Ay benim ana külüm, kurbanım sana külüm. Çok, çok teşekkür ederim. Sizin köke gelmedim kamancanıza. Şimdi ben bir yağdan ifa edirdim değil mi? Şahit edirdim. Hayır ben orada görmürüm. Ama bu diyesin kamansı bir şimdi hiç mi hiç? Akşamın mikrofonu da tutsun bir sesle. Köke bundan ediyorum. Benim hanım çok hayır ederim. Nöbet mi? Neçe ilde ifa etmirsiniz kamançada? Ben 94. Bunu değişik düzeltmeye lazım. Mən sizə bir söz deyim, köksüz kamançanı da belə məlahətli illətmək ürək istəyir. Hayır Rövşən bəy, alqışlayalım Rövşən. Güzel ifa edir. Doğrudan valla, həqiqi sözümdür. Elə, elə necə ifanızda, yəni mahnı oxuyanda, bax görürsünüz, musiqi alətində də, ifasında da o məlahət, o böyük sevgi, sənət sevgi. Orada deməli, 95-96-cı ilə başladı, deməli, 98-ci ilə bitirdim Asaf Senallı adına musiqi, onda texnikom idi, indi musiqi olacaqdır. Amma yəni kamança ifasılığına bərabər mən oxuyurdum. Dələ məni ilk dəfə kamançıya qoymaqlarının da səbəbi valideynlərimin, yəni oxumağıma görə ki, o vaxtı rəhmətli bizim müdürümüz vardı musiqi məktəbində, Nəriman mənim demişdi atama ki, səsi qalar oxuyan, amma müğənninin bir alətdə ifa eləməyi onun üçün böyük bir uğurdu. Mən düşünürəm ki, onda necə ki, hər işin, hər tərbiyəsi yolu var, musiqiçinin də musiqi alətində olan bağı, sevgisi, hər hansı musiqi alətində, piyanada olsun, onu bilməyi musiqi tərbiyəsi gətirir. Aləti mən sevirəm, evdə də kamançam var, düzdür. Arada bir indi açıb çalıram, amma kamançı ilə də mən yaxşı ifalarımız olub. Filarmoniyanın səhnəsində mən konsertdə 93-cü il evdə afişada durur. Bir konsertdə mən simfonik orkestrin müşahiyyəti ilə kamançada Hacı Xan Məmmədov konsert çalmışam. Sonra həmin konsertdə mənə təzdən səhniyə çağırıblar, əlimdə qaval, Bayat Kiraz muğam oxumuşam. Bir konsertdə həm simfonik orkestrin müşahiyyəti ilə əsər, kamançı ilə, həm də xanəndə çıxmışam belə, həm instrumentalistim belə. Maşallah, bütün məharətlərimi göstərə bilmişəm demək istəyirsiniz. Doğrudan da əgər bir insan varsa istedad, bacarıq, niyə də onu göstərməyəsən? Keçən proqramımızda dedim, bəzən deyirlər ki, hə, bu məsələn, aktordu oxudu, nə bilim, ya rəqqastı gəldi, bu da oxudu. Amma gözəl alınırsa, əgər bacarırsa, dürüst, doğru, düzgün yolda edirsə, niyə də etməsin? İstedad, bacarıq hər zaman varsa onu göstərmək lazımdır. Çünki biz insan olaraq, fərd olaraq bir də ölkəyə bağlıyıq. Bu ölkəninsən, bu xalqınsan, sən də bir fərdisən deyə mütləqdir ki, Allah talanın verdiyi istedadı özün üçün götürüb o dünyaya aparacaqsan. Hə, nə olacaq? Göstər, ən əsası bir yadlarda qalsın. Səbinə, o gözəl səsinlə canlandır səhnəmizi. Buyur, dəvət edək növbəti ifanda Səbinə xanımdan eşidək. Yeni ifadı, deyim onda. Aha, eksklüziv mahnıdır. Eksklüziv deyir ama yeni ifadı. Oxuyub. Bir gözələ gözüm düşüb gözlər badamı, badamı. Bir gözələ gözüm düşüb gözlər badamı, badamı.
gözler badamı, badamı. Yüreğime izi düşüp saymır adamı, adamı. Yüreğime izi düşüp saymır adamı, adamı. Gözlerimi koyup yolda ömrüm geçir gayrı kalda. Gözlerimi koyup yolda ömrüm geçir gayrı kalda. Para demir birce yolda gel al kadamı, kadamı. Para demir birce yolda gel al kadamı, kadamı. Gel al kadamı, kadamı sen al. Təbii ki, yenə də sonda ifa istəyəcəyik. Rövşən Əzizdən istəyəcəyik. Çox təşəkkür edirəm hər birinizə. Cahan qrupu, bizim musiqiçilərimiz minnətdarıq və qonaqlarımıza çox təşəkkür edirik. Məbud, bizim çox dəyərli Bəyim xanım və Səbinə, Rövşən bəy, sonda sizin ifanızla tamamlayaq proqramımızı. Mama, çox təşəkkür edirəm. Əllərinə sağlıq. Evləriniz ruzlu, bərəkətli olsun. Oruç süfrələriniz inşallah ki, bol nemətli olmasa da ən əsası odur ki, sevgi dolu və halal ruzu ilə olsun və biz sizə hər zaman sevgi ilə qalmağı arzu edirik. Yığışıb qohumlar, yığışıb dostlar, bugün sevgimizin nida günüdür. Yığışıb qohumlar, yığışıb dostlar, bugün sevgimizin nida günüdür. Bazarı çalınır, mahnı okunur, subaylık çağının vida günüdür.
keserler düşse de yada körpe bağlarla büyüyeceksen öterler keçerler düşse de yada körpe bağlarla büyüyeceksen Körpe bağlarla büyüyeceksen, ötenler keşerler düşse de yada, körpe bağlarla.